Hər vaxtınız xeyir olsun. Kanalımıza xoş gəldiniz. Bu gün kanalımızda asan üsulla çox dadlı, ləzzətli paxlavanın hazırlama qaydası olacaq. Əminəm ki, bu videodan sonra şirniyyat bişirə bilməyənlər belə bu paxlavanı asanlıqla bişirə biləcəkdir. Əvvəlcə şirə hazırlayıram. Şirəni hazırlamaq üçün qazana 2 stəkan şəkər əlavə etmişəm. Qazandakı şəkərin üzərinə 2-3 dilim limon əlavə edirəm. 1 stəkan yarım su əlavə edirəm. suya əlavə etdikdən sonra qaşıqla qarışdırıb qazanı qoyuram ocağın üzərinə. Şirə qaynarə düşdükdən sonra 2-3 dəqiqə va modda qaynadıram. 2-3 dəqiqə qaynadıqdan sonra içərisindəki limon dilimlərini götürüb şirəni başqa bir qabğa əlavə edib qoyuram ki tam soyusun. İndi isə paxlavanın xəmirini hazırlayıram. Xəmiri hazırlamaq üçün qabğa yarım stəkan ilıq süd əlavə edirəm. Südün üzərinə bir çay qaşığı şəkər, bir dolu olmayan çay qaşığı maya əlavə edirəm. Bütün ərzaqları əlavə etdikdən sonra qarışdırıb 2-3 dəqiqə gözləyirəm ki, maya aktivləşsin. Kütlənin üzərinə bir çimlik duz, 100 qram tor doldurulmuş kərə yağı əlavə edirəm. Kərə yağını maqamellə də əvəz etmək olar. 2 ədəd yumurta, 200 qram 25% xama əlavə edirəm. Bütün ərzaqları əlavə etdikdən sonra çırpıcı ilə yaxşıca qarışdırıram. Sonra kütlən çərçivə ilə unu az-az əlavə edib əlimlə xəmir yoğururam. Unun miqdarı yumurtanın böyük və kiçikliyində, xamanın sıyıqlıq dərəcəsindən asılı olaraq dəyişə bilər. Ona görə də unu mütləq az-az əlavə edib xəmiri yoğurmaq lazımdır. Baqlava xəmiri yumşaq olmalıdır ki, sonradan yufanı yaymaq daha asand olsun. Görürsünüz, necə yumşaq, ələyə yapışmayan xəmir alınıbdır. Hazır xəmiri qaba yerləşdirdikdən sonra üzərin salofanla, çay dəstmanı ilə örtüb ən azı yarım saat gözləyirəm ki, ağsın. Paxlovanın içliyini hazırlamaq üçün 300 qram qoz götürmüşəm. Qozu qovurmuram, çünki qozu qovurmadan çəkib içlik hazırladıqda sonradan paxlava daha dadlı olur sosu qoz çəkən maşından çəkdikdən sonra üzərinə bir çay qaşığı hil əlavə edirəm. Hili əvvəlcədən blenderdə yuyub ələkdən keçirmişəm. Üzərinə 200 qram şəkəri də əlavə edib qaşıqla qarışdırıram. Artıq gördüyünüz kimi içlik hazırdır. Xəmiri yarım saat dinləndirdikdən sonra qabın çəhrisində havasını çıxarıb dəzgahın üzərinə yerləşdirirəm. Xəmiri 4 yerə bölüb kündə hazırlayırıq. Kündələri hazırladıqdan sonra sarafanla örtürəm ki, üzəri qurumasın. Bir-bir kündərlərin üzərinə təzgəhə un səpib yuxa yayıram. Yuxanı nə çox nazik, nə də çox qalın yaymaq olmaz. yoxunu bu qaydada yadıqdan sonra üzərinə əridilmiş kərə yağı çəkirəm. Yağı çəkdikdən sonra yoxunun üzərinə içlik əlavə edib hər tərəfinə yayıram. Bükərkən kənarlarının daha yaxşı birləşməsi üçün Yuxanın kənarlarına içiyi əlavə etmirəm. Qozu hər tərəfə yaydıqdan sonra yuxanı rulet şəklində bükirəm. Paxlava bişdikdən sonra yapışmaması üçün listin içərinə əvvəlcədən duraq çəkmişəm. Rulet formasında hazırladığım xəmiri ortadan iki yerə bölüb listin içərisinə yerləşdirirəm. Yerdə qalan kündələri də eyni qaydada yay hazırlayıram. Yerdə qalan yuxuları da hazırlayıb illsə düzldükdən sonra ən azı 15 dəqiqə ərzində listi soyucunun alt köşəsində saxlayıram. Onun 15 dəqiqə sonra xəmiri soyucudan çıxarıb bıçaqla kəsirəm. Paxlavanı istənilən formada, öz zövqünüzə görə kəsə bilərsiniz. Xəmiri kəsdikdən sonra üzərinə yumurta sarısı çəkirəm. Bir ədəd yumurta sarısına bir xörək qaşığı duriya, bir çimdik sarı kök əlavə edib qarışdırmışam. Xəmirin üzərinə yumurta çəkdikdən sonra kəsdiyim hissələrin üzərinə bir-bir quz yerləşdirirəm. Paxtlvanı 180 dərəcəlik əvvəlcədən isidilmiş sobada üzəri qızsaqlayanacan ən azı 10 dəqiqə bişirdikdən sonra sobadan çıxarıb yenidən bıçaqla kənarların bir-birindən ayırıb kəsirem. Yerdə qalan kərəyağını paxtlvanın üzərinə hər tərəfinə əlavə edirəm. Yağı əlavə etdikdən sonra 180 dərəcəlik sobada paxlavanın üzəri tam qızaranacaq bişirirəm. Artıq gördüyünüz kimi paxlava hazırdır. İsti paxlavanın üzərinə əvvəlcədən bişirib soyutduğum şərbəti əlavə edirəm. Şərbəti əlavə etdikdən yarım saat, 40 dəqiqə sonra paxlava şərbəti tam canına çəkir. Gördüyünüz kimi, asan üsulla, çox gözəl görünüşlü, dadlı, ləzzətli bir paxlava hazırladıq. Sizə də bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Bu üsul ilk dəfə paxlava hazırlayanlar üçün çox əlverişli üsuldur. Əminəm ki, bu videodan sonra hər kəs asanlıqla evində bayrama paxlava hazırlaya biləcəkdir. Əgər videomuzu izləyərkən bəyənərsəniz, sosial şəbəkələrdə paylaşaraq kanalımıza dəstək olmuş olarsınız hazırlayacaq olanlara nuş olsun. Əvvəlcə də videomuzu izləyib bəyənənlərə, kanalımıza dəstək olanlara öz təşəkkürümü bildirirəm.